Prezident İlham Əliyevin Real TV-yə müsahibəsində cəmiyyəti ünvanladığı xüsusi mesajlar var idi və hiss olunurdu ki, son dəyişikliklər fonunda İlham Əliyev məhz yerli televiziya kanalı vasitəsilə cəmiyyətə hansısa fikirlər çatdırmaq istəyirdi. Əvvəla ondan başlayaq ki, Prezident uzun illərdən sonra yerli kanala müsahibə vermək qərarına gəldi və hiss olunur ki, dövlət başçısı ondan müsahibə götürən Mir Şahini tələsdirmirdi. Müsahibə düz bir saat çəkdi. Demək, Prezidentin növbəti dəfə mesajlarını təkrarlamaq və sətiraltı fikirlər səsləndirməsinə ehtiyac var idi. Bu sözləri Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu Facebook səhifəsində deyib. Politoloq daha sonra Prezidentin səsləndirdiyi fikirlərə diqqət çəkib. Start. Birincisi İlham Əliyev dedi ki, 2019-cu ildə sürətlə başladığı islahatları eyni sürətlə davam etdirəcək. 2019-cu ildən bizim islahatlarımızın yeni mərhələsi başlayır deyən Prezident islahat hazırlıqlarına dair belə bir cümlə işlətdi. Keçən ilin ikinci yarısından başlayaraq, islahatların dəyişdirilməsi, müəyyən edilməsi və ardıcıllığı haqda çox geniş işlər aparıldı və bu ilin əvvəlindən yeni islahatlara start verildi. Bununla Prezident 2019-cu ildə islahatlara spontan başladığını və düyməyə basmaq üçün hər tərəfli təhlillər apardığına işarə vurdu. Böyük Britaniya hökuməti Venezuelaya humanitar yardım məqsədi ilə 8,5 milyon dollar maliyyə vəsaiti ayırıb. Bu barədə Britaniyanın beynəlxalq inkişaf məsələləri üzrə naziri Penny Mordaunt deyib. Nazirin sözlərinə görə Britaniya Venezueladakı dəhşətli əzab ssenarilərindən narahatdır, çünki orada hazırda bəzi ailələr çürümüş qidalar qəbul edirlər. Haitinin cənubunda yerləşən həbsxanadan 78 məhkum qaçıb. Məhkumların həbsdən qaçmasına səbəb kimi bütün polisin həbsxana yaxınlığındakı etiraz aksiyalarını yatırtmaqla məşğul olması göstərilib. Məlumata görə etirazçıların qurduğu barikadalar polisin məsələyə vaxtında müdaxilə etməsinə əngəl törədib. Faktla bağlı cinayət işi başlanılıb.